ailə qurduq, yaşadıq. Zaxslı zatdı. Ondan sonra mənim başıma gətirilən müsibətlərdən pulumu oğurladı. Mahnıda deyildiyi kimi, iki sevda çəkənlərin cəzası var. Amma Balayeva Sevdanın həyat yoldaşı elə də cəza çəkmir. Sevda Balayeva 2012-ci ildə Nəcəfli Elhunla ailə həyatı qurur və bir övladları dünyaya gəlir. Normal sürən ailə həyatı bir anda alt-üst olur. Belə ki, Elhun onun evini satdırıb maşın aldırır. Günlərin bir günü isə geridə qalan 5200 manatı və bir ədəd telefonu uğurlayıb qaçır. Müəyyən vaxtdan sonra Elhunun sədası həbsxanadan gəlir. Onu həbs etdirən isə keçmiş həyat yoldaşı olur. 2012-ci ildə ailə qurmuşdum. Nəcəfli Elhun Səttaroğlu ilə ondan bir evladım dünyaya gəldi. Ondan sonra ailə qurduq, yaşadıq. Zaxslı zatdı. Ondan sonra mənim başıma gətirilən müsibətlərdən pulumu oğurladı. Nə qədər pulu oğurladı? 5200 manat pulumu oğurlamışdı. Ondan qabağa da 12000 manat pulumu yemişdi. Yəni evimi, şeyimi satdırmışdı. Nə biləm, daha yəni necə yemişdi? Yəni bu sizin özünüz tərəfindən verilmişdi yoxsa? Yox, elə bir ki, mən 5200 manatı, bir də 700 manatlıq telefonu aparmışdı, yəni tutulmamışdan öncə. Evdən oğurlayıb. Bəli. Aha. Bununla bağlı, yəni Daxili İşlər Nazirliyi və 4-cü polis bölməsinə də müraciət eləmişdim. Yəni, araşdırma zamanı onu da gətirdilər. Özü də 3 saylı pensiyada yatıb, yəni birinci xanımı onu alimentlə bağlı tutdurmuşdur. Ondan sonra gəldikdən sonra atasının evinə getdi, icbari çıxmışdı. Mən də dedim ki, yəni daha yoldaşım, özü də gedirdim yanına. Tırmadı oğlu. Bəli, bəli. Yanına. Bəli, bəli. Gedirdim yanına. Yəni ki, gəlirdim, özü də hər gün zəng eləyirdi, danışırdı. Yəni ki, darıxma, çıxıb gələcəm, pulu verəcəm. Mən də həmin pulu, 5200 manatı başqa birisindən borc götürmüşdüm. Yəni uşağımın malicəsi üçün, uşağım asma bronxilit xəstəliyi olduğu üçün, yəni uşağıma külli miqdarda pul ehtiyacı olduğu üçün artıq işimdən də çıxdım, gücümdən də çıxdım. Elhun həbsdə olarkən Sevda hər gün onunla əlaqə saxlayır, yanına gedib gəlirdi. Günlərin bir günü isə Elhun həbsdən çıxır və heç Sevdaya xəbər belə etmir. Sevda deyir ki, Elhun həbsdən çıxandan sonra ailəsi onu keçmiş həyat yoldaşı ilə barışdırır. Sevda isə evini satmaqla və pullarını oğurlatmaqla qalır. Zəng elədim türməyə ki, yəni Nəcəfli Elhunu bir dənə zəhmət olmasa çağırım, mən onunla danışım. Dedilər ki, Elhun çıxıbdır. Dedim, inana bilmərəm ki, Elhun çıxıb. Axazvaça bunu məndən gizlin məhkəmə olub, zad olub. Yəni, barışdırma söhbəti qutardım. Mən də bu uşaqla gözüm yolda qalıb günlərimizi. Bir yoldaşından barışıbdır. Bəli, bəli. Yəni ki, məndən gizlin, amma mənim də əlində saxlayır ki, yəni bu nə bundan olum, nə ondan olum. Çünki məndən də qorxur ki, yəni məndən də qanunu zaksı var. Boşanma haqda Nəcəfli Günay haqqında Sumqayıt rayon məhkəməsində şəhadətnamə var. Yəni belə şeylər. Ondan sonra mən də gəldim evə, çox sevindim yəni bunu dedikdən sonra ki, yəni mən onun yanına gedəcəydim. Elə bir 4-cü günü mənə zəng vurmuşdu. Bazar günü mən onun yanına gedəcəydim. Mənə deməyib, mən də zəng vurdum ki, görüm nə istəyirsə aparım ona verim də. Yəni türməyə gedim, həm də uşağı görsün. Çox yalvarırdı ki, uşağı gətir, görüm. Amma demirdi niyə görə. Ondan sonra getdim, yox zəng vurdum ki, nazara bəs onu çağırın, dedi ki, Elhun çıxıbdı. Sonra çıxdıqdan sonra dedim ki, ola bilməz. Sonra qaynatama zəng vurdum ki, bəs deyirlər, oğluvuz çıxıbdı, amnistə düşübdü. Dedi, xeyr, dedi, amnistə düşməyibdi. Hə, dedim, bəs necə, yoldaşım hanı? Bəs mənim yoldaşımdır da, mən maraqlanmaq istəyirəm. Ay Allah, mən gəlmək istəyirəm, bəs yoldaşımın yanına uşağımı görsün. Qayıtdı, dedi ki, sən nə danışırsan, ey vapşı, mən söydü, təhqir elədi, problem, nə bilim, dedim, mənim zaksım var, zaksımı söydü. Mən də buna qayıtdım, dedim ki, bəs dövlətin o zaksın içində bayrağı var, peçatı var, niyə söyürsünüz, niyə təhqir eləyirsiniz, mənim günahım nə idi? Axı, siz məni çox istəyirdiniz, mən sizin oğlunuzun yanına hər gün gedirdim, zəng vururdum. Mənim bu körpə, yetim uşaqla nə günahım var axı, mən sizin oğlunuza nə pislik eləmişəm. Ondan sonra məni söyüb təhqir eləməyə başladılar. Nə bilim, sən mənim qapıma gəlsin, sən belə eləyəcəm, elə eləyəcəm. Hansı halda ki, mənim günahım yoxdur. Özüm də günahımı axtarıb tapa bilmirəm ki. Yəni, mən nə etdim ki, mənim axı bu vəziyyətə qaldım.
Ondan... Və uşaqla heç maraqlanmağa başlamadı. Xeyr, xeyr, heç bir maraqlanmağa başlamadı. Heç bir uşaq, elə bil ki, bu uşaq bunun düşmənidir. Bu uşaq, nə bilim, heç bunun uşağı deyil. Halbuki bundan qabağa, tutulmamışdan qabağa, halbuki o qadının da uşaqlarına o cür idi. Birinci həyat yoldaşından olan qadın, yəni uşaqlara o vəziyyətdə idi. Deyirdim ki, məsəl üçün, yoldaşınla niyə ayrılmasan, Elhun? Deyirdi ki, yoldaşın pis yollara gedirdi ona görə. Ondan sonra mən də qadından soruşurdum ki, Sabirabad rayon məhkəməsində mən də orada iştirak elədim. Oğlan Sabirabad rayonlandı, yəni onun üçün. Dedim ki, bəs niyə görə siz ayrılmışsınız? Ay Günay qayıtdı, dedi ki, Elhun sənin başı, mənim başıma açdığı oyunları, yəni sənin də başıma açacaq gün gələcək. Mən yenə də bu qadına inanmırdım ki, mənim ailəmi dağıdır. Amma düz deyirmiş, həqiqətən də. Sonda onu da xatırladaq ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.